Düyünün qida rasyonumuzda xüsusi yeri var. Astara döyüsü 150 illər ərzində yerli əhalinin ən qiymətli ərzaq məhsulu olub. Sədri, ənbərbu, haşimi və digər çəltik növlərindən hasil olan düyü öz ətri, dadı və bərəkəti ilə seçilib. Rayonun Artupa, Səncərədi, Kakalos, Ərçivan və Pensər kəndlərində bir neçə gündür ki, çəltik əkininə başlanılıb. Lakin fermerlər bir sıra çətinliklərlə üzləşiblər. 1 hektar yer əkmişəm. Bizim toxumla bağlı problemimiz var, əlbəttə böyük problemdir. Əvvəllər biz həmişə toxumu İrandan gətirmişik, haşimi toxumu deyirik də. İndi 2 ildir pandemiya ilə bağlı cır toxumu əkirik. Yəni ona görə bizim məhsulumuz keçənki məhsul olmayacaq, məlumat. İnişliki məhsul olmayacaq, 2 ilin toxumunu əkmək cırlaşma gedəcək. Ondan effekti zəif götürür, həm qarşıq olur, sata bilmirik. 100 il bundan əvvəl necə əkmişik, yenə də o cür aparırıq əkini. Bizdə texnika yoxdur. Bir dənə traktorumuz var. Sovet dönemindən qalıb. Bizə mini texnikalar lazımdır. Başqa ölkələrdə, çəltikliklə məşğul olan ölkələrdə biz görürük, internetdə də, sosial şəbəkələrdən də. Həmin texnikalar bizə leasing yolu ilə satılsa, güzəşli şərtlərlə, biz onları alıb işlədə bilərik. 1 hektara 4000 manat məndən pul çıxıb. Mən onu endirə bilərdim 1000 manata. Onda mən əldə etdiyim məhsulu da ucuz qiymətə satardım. Bol məhsul aldı onlardı. Toxumlar əvvəldən biz İrandan gətirərdik. İndi də İran 2 ildir bağlıdır. Bəs nə etməliyik? Sağlam məhsul sağlam toxumdan əmələ gəlir. Sağlam toxum olmayan yerdə biz heç nə edə bilmərik. Biz gübrələrdən istifadə edə bilmirik. Nəyə görə? Vaxtında verilmir. O vaxt bizə verilir gübrə, heç o vaxtdan iş lazım deyil bizə. Sır çəltikçiliklə bağlı kombayn lazımdır. Biz veririk onu taxıl döyən kombaynlara. Taxıl döyən kombaynla çəltik döyən kombaynlar arasında böyük bir fərq var. O məhsulu məhv edir. Vurğulanan problemlərlə bağlı Astara rayon Dövlət Aqrar İnkişaf Mərkəzindən bildirildi ki, texnikalar həddinə artıq baha olduğu üçün 20 sot, 30 sot əkən, yer əkən fermer o texnikanı tək başına ala bilmir. Biz onlarla mütəmadi surətdə marifləndirmə işləri aparırıq ki, sahalarını birləşdirsinlər. Toxumla bağlı da bizdə sertifikatlı toxum, bilirsiniz ki, indi pandemiya ilə bağlı yollar bağlıdır. 2 il, 3 il bundan qabaq əkilən çəltiklərdən istifadə, toxum kimi istifadə edirlər. Bu da gələcəkdə bir mütəxəssis kimi bildirim ki, məhsuldarlığı aşağı sala bilər. Çəltiyin optimal əkin dövrü var. May ayında əkilib qutarmalıdır ki, avqust ayında tam biçilsin, sentyabrda yağışlara düşməsin. Çünki biz sentyabrə keçən əkin itkiyə, yağış yağır, itkiyə səbəb olur. Onu yığanda hökmən itki olur. Gübrələr vaxtı-vaxtında verilir. Gündəlik aqroservizdə, Lənkəran aqroservizində gündəlik satılır. Heç bir problem də yoxdur. Hər bir fermer onudan ala bilir. Yaxın olsun deyə biz səyyarı gübrə satışları təşkil edirik. Bu dəqiqə Lənkəranda o Malaziya səfirliyinin xətti ilə o toxumçuluq institutunun mütəxəssisləri də gəlmişdi. İndi hələlik orada Lənkəranda yer götürülüb, toxumçuluq təsərrüfatı yaradılıb. Gələcəkdə bunlar hamısı öz həllini tapacaq. Amma tez olsun deyə biz onu gözləməyək deyə sertifikatlı toxum dövlət tərəfindən alınıb gətirilsə, fermerlərimizə paylansa, yaxşı nəticələr əldə etmək olar. Bu il Astarada 250 hektarda çəltik əkini proqnozlaşdırılır. Fermerlər məhsuldarlığın aşağı olacağı və ziyanla üzləşəcəyinə görə çətin durumdadılar. Qeyd edək ki, ötən il rayonda 240 hektar sahədən orta hesabla 41,1 sentiner olmaqla 1000 tondan çox çəltik yığılıb ki, bu da ölkə üzrə ən yüksək göstərici hesab olunur.